Bunlar bizim sonuncu işimizdir. Kürə, bunun qapısını alır, bunun qapısını mangalımız sırışırlar. Bu da ki peçka, Rus bir peçka. Kaytolardır, odunlu. Kaytoları çıxarır, kəndə kebab eləmək olur. Bu qayda şişlər keçirilir. Odun közə düşəndən sonra kəndə kebab hazır olur. Onları da götürüb bunu qoyanda sazı da pişirmək olur üstündə. Hamısı işləyib vəziyyətdədir. Hazır işləyir. Bu da gürülür.